MFL çempionatına gəlməmişdən qabaq Qaradağın Lökbatan qəsəbəsində asfalt polyalarda, rezin polyalarda futbol oynayırdı. Komandan yaradanda da ilk növbədə həmin uşaqların insanlığı normal, belə deyək, yaxşı uşaq olmağına, sonra da futboluna baxırdım. Elə uşaqlardan bir özümüzcə bir komanda yaratmışıq. Hardasa 10 nəfər heyəti var. Bir yerdə oynayırıq artıq 2 ildir. Yəni hamımız mehman uşaqlar birimizi çox istəyir. Yəni bizi birləşdirən futboldur. Futbolumuz var, maraq yaranır. Bizdə axşam futbolumuz var falan belə. Məsəl üçün mən işə gəlirəm, axşam əgər futbolum yoxdursa işdən asdır elim yoxdur, işləyə bilmirəm. Əgər axşam futbolum varsa işdə çox bol təsir. Stadionda çempion olmuşuq. O qapıya qolu vurmuşuq. Qolu o qapıya vurmuşuq. İndi kim yanımda? Mən pası burdan vermişəm. Bizimsiniz Nizam. Qolu vurdu. Həmən dəqiqə sevincimizin həddi hududu yox idi. Həmən qolun sayəsində biz çempion olduq və yollandıq Fransaya. MFA keçirdirdi bu çempionatı. Bəli. Yəni təşəkkürümüzü bildiririk. Çox böyük bir turnir idi. Yəni həvəskar futbolçular arasında möhtəşəm bir idi. Azərbaycanda məncə ilkdir. Yəni belə çempionat olmayıb Azərbaycanda. İnanmıram ki, bunda Tayyib bərabər olan bir çempionat təşkil olunsun. Çox güclü komandalar var idi. Öz komandamızı yığdıq, artıq 2 ildir bir yerdə oynayırdıq. Biz əvvəlcə inanmadıq. Dedik ki, yəni bu 200 manat ver Fransaya get. Yəni heç inandırıcı gəlmədi. Uşaqlardan da maddi cəhətdən də komandamıza biraz sıxıntı var idi. 200 manatı topladıq, borc falan. Hə. Gəldi və çempionatın təşkilatı elə yüksək səviyyədə idi ki, 200 manat yox, 500 manat da istəsəydilər, bəlkə verəcək. Həqiqətən də çox yüksək səviyyədə təşkil olmuşdu, doğrudan da. Sağ olsun, azarkeşlərimiz də bizə təşkil olmamışdı, gəlmişdi, yəni yanımızdaydılar. Lökbatan qəsəbəsindən də çoxlu azarkeşlər gəlmişdi. Hamısına buradan təşəkkürümüzü bildirdik. Əgər biz çempion olub Lyon-a getməsəydik, burada oturub ekrandan izləyəcəkdik. Portuqaliya oya sonra. Hə, amma şükür Allah çempion olduq. Biz həmin həyəcanlı stadiondan yaşadıq. Yəni o stadiondakı da ab hava, yəni sözlə ifadə olunmur. Yəni, Avropa çempionatının yarım finalı, dünyanın ən güclü oyunçuları Ronaldo, Bale, bir tərəfdə Ronaldo, bir tərəfdə Bale. Düzdür, mən Messi fanatıyam, amma getdim, baxdım, yəni super idi. Yəni, mən heç Ronaldo, Bale fanatı deyiləm, amma onları izləmək, doğrudan da stadionu izləmək, yəni onun sözlə ifadə möhtəşəm bir hiss idi. Bir tərəfdə uyasın azarkeşləri, yəni o azarkeşləri, o ab havanı yaşama, o atmosferi görmək, yəni bu özü yəni heç bir bəlkə də qiyməti yoxdur, heç bir pulla ölçülmür məncə. Növbəti səfərimiz isə San Marino-yadır. Buradan bütün həvəskar futbolçulara səslənirik. Əgər həqiqətən də həvəskar futbolla məşğuldularsa, gəlsinlər burada öz güclərini görsətsinlər.